Gəncədə 11-ci sinif şagirdi məktəbin qarşısında bıçaqlanaraq öldürülüb. Hadisə səhər saat 8 radələrində Gəncədəki 8 nömrəli tam orta məktəbin qarşısında baş verib. Sonuncu sinif şagirdi olan Raul Rəhimovla mübahisə edən yaşıdı, Fərid Şabanov ona bir bıçaq zərbəsi yetirib. Nəticədə Raul Rəhimov xəstəxanaya aparılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Valideynlər məktəbdə təhlükəsizlik tədbirlərinin qorunmamasından və beləliklə öz övladlarının da həyatından narahatdılar. Xatırladaq ki, sözü gedən məktəbdə 2 il öncə şagird şagirdi bıçaqlayıb. Həmin vaxt ölüm faktı qeydə alınmasa da insident yaşanıb. Valideynlər israrla bildirir ki, qətil məktəbin daxilində qeydə alınıb. Keçən il uşağın əlindən nəvələrimiz məktəbə gəlməkdən qorxurdu. Mən də nənəyəm, mənim də nəvələrim var. Bu məktəbdə kamera olmalıdı, bu məktəbdə polis durmalıdır. Biz uşaqlarımızı bura nətər qoyaq, nəvələrimiz nətər gəlsin bura. Dünki hadisə hər bir ananın, hər bir nənənin evladının başına gələ bilər. Belə olmaz axı. Hadisə yerinə Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin rəsmiləri də gəlib. Qurumun nümayəndələrinin sözlərinə görə qətil məktəbin həyətində yox, kənarda baş verib. O ki, qaldı təhlükəsizlik tədbirlərinin lazımi qaydada görülməməsinə, rəsmilər bu fikirlərlə də razılaşmır. Regional Təhsil İdarəsinin İnzibati Təşkilat Sektorunun müdiri Azər İbrahimov deyib ki, hadisəni törədən yeniyetmə iddia edildiyi kimi məktəbli olmayıb. Hadisə belə baş vermişdi ki, kənar bir şəxs məktəbə daxil olmağa çalışmışdı, lakin məktəbin məsul şəxs tərəfindən həmin şəxsi məktəbə daxil olmağına icazə verilməmişdir. Həmin şəxs məktəbdən çıxarkən məktəbin şagirdi olan Rəhimov Raul Bəxtiyar oğlu ilə aralarında bir mübahisə baş vermiş və kənar şəxs tərəfindən həmin Rəhimov Raula bıçaq zərbəsi yetirilmişdir. Şagird dərhal təcil tibbi yardımla xəstəxanaya yetişdirilmiş, lakin şagirdin həyatını xilas etmək mümkün olmamışdır. Bizdə olan məlumata görə şagird 10-cu sinifdə həmin vaxtı 10-cu sinifdə məktəbdə oxuyarkən valideyn ərizəsi ilə məktəbdə şagird kontingentindən çıxarılıbdır və ondan sonra bildiyimizə görə heç bir məktəbdə oxumuyor. Hadisə ilə bağlı dərhal hüquq mühafizə orqanları tərəfindən də müvafiq addımların atılmasına başlanılıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən 2007-ci il təvəllüdlü yeniyetmə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda araşdırmalar davam etdirilir. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Qeyd edək ki, məktəblilər arasında soyuq silahlardan istifadə edərək bir-birinə xəsarət yetirmələri son zamanlar xüsusilə artıb. Bu kimi halların baş vermə səbəbləri müxtəlifdir. Psixoterapevt İlkin Kazımlının sözlərinə görə, yeniyetmələr arasında şiddətin həm fizioloji, həm də mənəvi səbəbləri var. Avtoritar xüsusiyyətlərin inkişaf etdiyi yaş həddindəki uşaqlarda bu cür hallara meyilliliyin kökündən natamamlıq hissi və ailə faktoru dayanır. Əgər ailədə valideynlər, əsas da ana, uşağa qarşı sevgi və disiplin məsələlərində problemlər yaranırsa, məsələn, deyək ki, sevgini gah verir, gah vermir və yaxud da gah disiplin olur, gah olmur, o zaman uşaqlarda bir növ natamamlıq kompleksləri yaranır və bu da yeniyetməli yaş dövründə daha da aktuallaşır. Çünki bayaq qeyd elədiyimiz kimi yeniyetməli yaş dövründə avtoritar xüsusiyyətlərini inkişaf edir. Və bu uşaqlar bir növ özlərini təsdiq eləməyə, özlərini daha güclü göstərmək üçün bir növ həm yaşlılarla və eyni psixologiyalı olan digər uşaqlarla qruplaşma edib başqa uşaqlara daha zəif bəndə, yəni daha sakit, daha mədəni bir uşaqlara şiddət göstərməyə meyilli olurlar. Əgər valideynlər övladlarında məktəb illərindən zorakılığı görüb göz yumsalar, bu getdikcə irəliyərək 15 yaşından yuxarı uşaqlarda antisosial tip şəxsiyyət pozuntusunun yaranmasına gətirib çıxara bilər. Antisosial tip şəxsiyyət pozuntusu da ki, biz bildiyimiz cinayətə meyilli, yəni hər hansı bir günah işlərə, mənfi işlərə meyilli olan və özlərində günah görə bilməyən, etdiyi davranışlardan dərs ala bilməyən və özlərini qınaya bilməyən bir insan obrazındadır ki, bu da cəmiyyətə qarşı bir daxili aqressiya, cəmiyyətə qarşı bir prinsip aparmaq, cəmiyyətin qanunlarına, qaydalarına əks zid hərəkət eləmələrlə özünü göstərir. Mövzunun həssaslığını nəzərə alaraq valideynlərin daha da ayıq-sayıq olması, yeniyetmələr üzərində nəzarəti gücləndirmələri olduqca vacibdir.